Salam, mən Cabbarlı Xariqə, İstanbul Universiteti Xərçəng Genetikası üzrə təhsil almışam. Hal-hazırda Referans Klinik Laboratoriya Mərkəzində molekulyar genetika şöbəsində molekulyar genetik olaraq işləyirəm. Bugün sizə NIP testi haqqında məlumat verəcəm. NIP testi NGS metodu ilə işlənilən bir testdir. NGS metodu ilə isə genlərin, bütün protein kodlayan genlərin ardıcıllığına və analizinə baxılır. NIP testi 10-cu hamiləlik həftəsindən sonra dölə heç bir zərər vermədən ana qanından işlənilən bir testdir. Bu test vasitəsilə 13, 18 və 21-ci xromosomlara, həmçinin cinsiyyət xromosomlarına baxılır. Bu xromosomlarda Edward, Pata və Down sindromları, həmçində cinsiyyət anomaliyaları görülür. Buna görə də bu testin işlənilməsi bir tarama testi olaraq lazımdır. Yüksək risk əgər aşkarlanarsa, bu zaman dölə prenatal invaziv diaqnozla diaqnozu qoyulmalıdır. Əgər aşağı risk aşkarlanarsa, bu zaman normal hamiləlik zamanı davam etdirilən rutin testlərlə hamiləlik izlənilməlidir. NIP testi bugündən etibarən referans klinik mərkəzimizdə çalışılmağa başlayacaqdır və bugündən etibarən test nəticələrinizi daha tez əldə edə bilərsiniz.